defalardan bildirmiş. Köme, köme istiyorum. Başka çarşı da olmaz. Kömenin yarasından. Gel buram. Gönderecek. Ne gönderecek? Ne bir şey gönderecek. Hepsine. 20 gündür bugün de yaşayırıq. Uşaqlarımız məktəbə getmir. Gördüyünüz bu kadrlar Zabrat qəsəbəsi, Aşıq Ələsgər küçəsindəndir. Son günlər yağan intensiv yağışlar kollektor drenaj qurğularının olmadığı bu küçədə ucu bucağı görünməyən göl əmələ gətirib. Elə biz də sakinlərin dərdindən hali olmaq üçün uzunboğaz çəkmələri geyinib ərazidə çəkiliş apardıq. Burada vəziyyət həqiqətən də söylənildiyi qədər acınacaqlıdır. Belə ki küçədə nəinki avtomobilin, heç piyadaların belə normal hərəkət edə bilmədiyinin şahidi olduq. Sakinlərin əlacı daşları ard-arda düzərək küçəni keçməyə qalıb. Şikayətçilərin dediklərinə görə vəziyyətlə bağlı döymədikləri qapı, çalmadıkları zəng qalmayıb. Ancaq dəfələrlə etdikləri müraciətlər cavabsız qalıb. Bax sel gəlir, mənim uşağım yerimə gəldi. Düşmüşəm, həkimə aparmayam, həkimə apara bilmirəm mən. Biz dərdimizi kimə deyək? Yağış yağdı birinci gündən. Həmin gündən bura balotadır. Düşmüşük, haralara gedirik, hə? Yola verirlər, gedin bugün sabah, yola baxırıq, gözümüz yolda qalıb ki, bugün gəlirlər, sabah gəlirlər, bugün yoldaşımın kamizonun giymişəm, qadın xeylağı, düşmüşəm ortalığa. Hamımız zülümlə, əzablə, əziyyətlə ev tikmişik, indi gətirək verək suyun altına. 20 gündür bu zulümdayıq. İncə yağış yağacaq, gene de bundan artıq olacaq. Özü şahid olduq, bax. Və bizim peyat batıb, kartof, soğan, pomidor, bütün bankalarım suyun içindədir. Gördüklərimiz bizə bəs etdi ki, birbaş üst tutaq Zabrat qəsəbə inzibati ərazi dairəsi üzrə nümayəndəliyinə. İcra nümayəndəsi Zülfüqar Mirzəliyev obyektivimiz qarşısına keçə bilməyəcəyini, lakin cavabını səsli şəkildə göndərəcəyini bildirdi. Və cavab belə oldu. Zabrat qəsəbəsinin Aşıq Ələsgər və Murad Mirzəyev küçələrində yaranan problemin əsas səbəbi mövcud olan kanalizasiya xətləri vasitəsilə kollektora ötürülən suların geri vurulması ilə bağlı olmuşdur. Bununla əlaqədar Sabunçu rayon su kanal idarəsindən məlumat verilmişdir ki, qeyd olunan ərazidə hal-hazırda təmir işləri aparılır. Bu işlər yekunlaşdıqdan sonra yaranmış problem öz müsbət həllini tapacaqdır. Məsələ ilə əlaqədar Dövlət Su Ehtiyatları Agentliyindən də cavab gecikmədi. Agentlikdən ilkin xəbərə bildirildi ki, sözügedən ərazidə mərkəzləşmiş tullantı su şəbəkəsi mövcud olmadığından sulara axıtmağa yer yoxdur. Ərazidə olan kanalizasiya xətləri vətəndaşlar tərəfindən pərakəndə üsulla çəkilən xətlərdir. Bu səbəbdən Sabunçu rayonunun su kanalı idarəsi ərazidə xidmət göstərə bilmir. Buna baxmayaraq bu kimi ərazilər dəfələrlə yağış və qurun sularından təmizlənib. Cavablardan belə aydın olur ki, ərazidən su çəkilərək problem müvəqqəti aradan qaldırılacaq. Lakin məsələnin köklü həlli üçün lazım olan kanalizasiya şəbəkəsinin nə vaxt qurulacağı isə açıq qalan suallardandır.